İndi bu belə bir hücum var, hücum. Aikido'da həm uke vəziyyəti var. Uke yəni hücum edən, nage isə müdafiə olan. Uke nage. Biz dayanmışız məsafədə. Addım atıram, xəttdən çıxaram. Tuturam bunu, oturam da necə tuturduq, necədə, sabrın sonra necədə. Niyə çıxıram kənara? Əlimdə qılınc oldu, düzdür. Mən onun üzərindən belə gələn mənə qılınc diriyəm lazımdır. Ona söyləyəm, kənara çıxaram. Çox çıxdım, çox çıxdım. Əvvəl bu, deyil, bunları öyrənmək lazımdır ki, hücumu düzgün elədik. Ama, bak, yenə sən özün ayıb, mən yıxıdım.